İran neyinir bugün? Müstəqil olmaq istəyən, səsini çıxarmaq istəyənlərə daha ciddi formada reaksiya verir. Edamlara qədər gəldi çıxdı. Hətta indi mollalar təklif edir ki, əl ayaq kəsilsin ki, etirazçılara dərs olsun deyə. Və bu addımlara görə də İran hədəfdədir. Qərb tərəfindən hədəfdədir, düzdür. Bəzi məqamlarda qərb öz mövqeyi baxımından yanaşır, amma sırf bu addımlarına görə sanksiyaların ardı arası kəsilmir. Bundan əvvəlki məsələdə öz yerində nüvə istehsalı ilə bağlı da məlum məsələ sanksiyaların əsas ünvanı idi, rəsmi Tehran. Burada İranla Rusiyanı birləşdirən məqamda xüsusən də apardıqları bu siyasətə görə sanksiyalara məruz qalmaqları idi, hədəfdə olmaq idi. İndi bu iki ölkə sanksiyalara qarşı ticarət yolu inşa edir. Ölkələr su və dəmir yolları boyunca malların keçidini asanlaşdırmaq üçün nə az nə çox 20 milyard dollardan çox sərmayə qoyurlar. Lakin layihənin icrası üçün daha çoxuna ehtiyac var. Çünki ölkələr arasında həm dəniz, həm də dəmir yolu nəqliyyatında xeyli problemlər müşahidə olunur. Bununla belə heç bir maneə tərəfləri dayandırmır. Çünki iqtisadi məqsədlərlə daha doğrusu pərdələnən layihənin pərdə arxasında da hərbi əməkdaşlıq dayanır, şahidləri verdikləri kimi. Belə olduğu halda rəsmi Tehran və Moskvanın planı baş tutacaqmı? İndiki məqamda bu fikrin reallaşmasına kritik əhəmiyyətə sahib olan Hindistan Avropadan üz çevirib İran və Rusiyanın yanında yer alacaqmı? Sualların cavabını ekspertlərlə birgə aydınlaşdırmağa çalışmışıq, izləyək. Rusiya və İran sanksiyalardan yayınmaq üçün yeni ticarət dəhlizi yaradır. İki ölkə artıq Şərqi Avropadan Hind okeanına 3000 km uzunluğunda yeni transkontinental dəhlizi yaratmağa başlayıblar. Bloomberg nəşrinin məlumatına görə, layihə iki ölkənin Xəzər dənizi və dəmir yolu şəbəkələri ilə yüklərin çatdırılmasını sürətləndirməyi hədəfləyir. Əslində isə bu plan parçalanmağa hazır olan dünya iqtisadiyyatında ticarət şəbəkələrinin necə sürətlə yenidən formalaşdırıldığının bir nümunəsi hesab oluna bilər. Ölkələr arasında yeni tranzit marşrutu üçün məcburi iqtisadi səbəblər var. Sanksiyaların təzyiqi altında olan Moskva və Tehran bir-birinə üz tutur və hər ikisi şərqə yönəlir. Məqsəd ticarət əlaqələrini qərbin müdaxiləsindən qorumaq və Asiyanın sürətlə inkişaf edən iqtisadiyyatları ilə yeni təmaslar yaratmaqdır. Rusiyanın müharibə başlayarkən elan etdiyi şərqə doğru üzünü çevirmək, eyni zamanda nəqliyyat dəhlizlərinin öz ərazisindən keçməklə, öz nəzərə arasında olan hissələrdən keçməklə formalaşdırmaq cəhdləri və bir növ qərbə uzunmüddətli mübarizəyə, uzunmüddətli güc savaşına hazırlaşmaq üçün nəqliyyat dəhlizlərinə, alternativ nəqliyyat dəhlizlərinə diqqət etməsi elə müharibənin ilk dövrlərindən hiss olunmaqdadır. Digər tərəfdən, formalaşan ticarət dəhlizi Rusiya və İrana mövcud marşrutlardan minlərlə kilometr uzaqlaşmağa imkan verəcək. Dəhlizin şimal ucunda Azov dənizidir. Bu isə xüsusilə əhəmiyyətlidir. Bu ayın əvvəlində ölkəsinin Ukraynadakı müharibədən əldə etdiyi qazancıları sadalayan prezident Vladimir Putin Azovun Rusiyanın daxili dənizinə çevrildiyini demişdi. Bu istiqamət Moskva üçün sərfəlidir, çünki Azovdan dəniz və dəmir yolu şəbəkələri Xəzər dənizindəki İran qovşaqlarına və nəhayət Hind okeanına qədər uzanır. Kreml rəhbəri marşrut boyunca gəmi, dəmir yolu və yol infrastrukturunun inkişaf etdirilməsinin vacibliyini də vurğulamışdı. Yəni, əslində, sözü gedən ticarət dəhlizinin mesajları çoxdan verilib. İndi isə Moskva açıq şəkildə bildirir ki, İranla yeni ticarət layihəsi Rusiya şirkətlərinə İran, Hindistan, Yaxın Şərq və Afrika bazarlarına çıxmaq üçün yeni imkanlar verəcək və bunun müqabilində bu ölkələrdən tədarükləri asanlaşdıracaq. Bununla belə, layihənin icrasında ciddi maneələr var. Dəhliz iki yolla mümkün ola bilər. Dəniz və dəmir yolu nəqliyyatı. Hər ikisi üzrə də problemlər müşahidə olunur. Dəniz nəqliyyatının effektivliyinə baxsaq görürük ki, Xəzər və Qara dənizlərini birləşdirən keçiddən gündə yüzlərlə gəmi hərəkət edir. Dar nöqtələrin ətrafında müntəzəm olaraq tıxaclar yaranır. Su yolunun bəzi hissələrinin dayazlığı Rusiya taxılı kimi məhsulları daşıyan gəmilərin həcmini təxminən 3000 ton tutumla məhdudlaşdırır. Kanalın modernləşdirilməsi bundan 2 dəfə böyük olan gəmilərin keçməsinə imkan verə bilər. Dəmir yolundakı problemlərə gəlincə, dəmir yolunun birləşdirilməsində əsas rolu Azərbaycan oynayır. Bakı-Tehran dəmir yolu nəqliyyatı isə bir-biri ilə birləşməyib. Biz tərəfdən Astara və İran tərəfindən Astara dəmir yolu stansiyaları mövcuddur, amma onun davamı mövcud deyil. Yəni, Rəşd Astara dəmir yolu tikilməli idi, amma o hələ dedi kimi, biz
O 165 km hissə hələ də dikilməyib və məsələn nədən ibarətdir? Hələ keçən il 11 hissəsi, yəni Rəşid Ənzəli 41 km bir hissəsi keçən il bitirilməli idisə, bu il yalnız bitirilməyə üzrədir. Və bu yaxınlarda, yəni Rusiya mütəxəssislərinin gəldiyi və gəldiyi qənaətə görə bu ən yaxşı halda yaxın 3 ilin söhbətidir. Və biz əslində qalsa görə bilərik, yəni tez-tez bu barədə müzakirələr açılır, Rəşid Astara dəmir yolunun tikintisinin bitirilməsi ilə Rusiyalı, İranlı müvafiq vəzifəli şəxslər və ya məmurlar tez-tez Azərbaycan gəlib gedirlər. Gördüyümüz odur ki, hələ də bu istiqamətdə geniş miqyaslı kifayət qədər işlər aparılmayıb və gördüyümüz odur ki, hələ də bitirilməyib bu işlər. Problemlərin həlli üçün isə ciddi investisiyaya ehtiyac yaranır. İki ölkə isə daxili ticarət dəhlizinə 25 milyard dollar sərmayə qoymaqla qəti şəkildə layihəni reallaşdırmaq istədiklərini göstərirlər. Bunun isə xüsusi bir səbəbi var. Çünki Moskva və Tehran yeni marşrutla qadağan olunmuş məhsulların və silahların daşınması üçün də boşluqları aradan qaldırmağa çalışacaqlar. Bu isə Birləşmiş Ştatlar və müttəfiqlərini təşvişə salır. Çünki onlar İran pilotsuz təyyarələri və digər hərbi təchizatların Rusiyaya ötürülməsinə mane olmağa çalışırlar. Təsadüfi deyil ki, Biden administrasiyasının İran üzrə nümayəndəsi Robert Melli deyib ki, hər hansı yeni ticarət dəhlizinin araşdırılması lazımdır. Melli də ölkələr arasında silah daşınmasını dayandırmağa diqqət çəkib. Tərəflərin bunu gizlədə bilməyəcəklərini bildirib. Qərbin gözləri üzərlərində olarkən, Rusiya və İranın silah alış-verişinə nail olub-olmayacaqları maraqla gözlənilir. Amma bu, sonrakı məsələdir. Hazırda əsas sual sözü gedən layihənin gələcəyi ilə bağlıdır. İndi görünən odur ki, uğur və ya uğursuzluq iki ölkənin nəzarətinin xaricindədir. Belə bir infrastrukturun qurulması, istifadəsi və davamlı olması üçün təkcə Rusiya və İranın deyil, həm də bu dəhlizin bir hissəsi olan bütün dövlətlərin əməkdaşlığı lazımdır. Dəhlizin yaradılması Ağ Ev və müttəfiqlərinin təzyiqinə məruz qalan Hindistan, eləcə də Yaxın Şərqin digər ölkələrinin razı olub-olmamasından asılı olacaq. Eyni zamanda Avropanın düşməninə çevrilən iki ölkədən tranzit şəkildə keçən məhsulları qitə ölkələrinin qəbul edib-etməyəcəyi də dəqiq deyil. İndiki geosiyasi şərait və dövlətlər arasındakı münasibətlər nəzərə alınanda isə ticarət dəhlizinin gələcəyi haqqında müsbət düşünmək mümkün deyil.